Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu həmkarı Vüsal Əliyev ilə Arbi televiziyasında yayımlanan xəbər ətər verilişinə çıxmaqdan imtina edib. Telegraf.com xəbər verir ki, verilişin aparıcısı Zümrüd Bədəlova Vüsal Əliyevə "Bugün Şəbnəm Tovuzlu niyə sizinlə efirə gəlmək istəmədi?" sualını ünvanlayıb. O isə cavabında bundan xəbərsiz olduğunu deyib. Verilişin anonsunu görməmişdim, amma verilişə dəvət alanda elə bir hal olmayıb ki, qonaqları soruşum. Mən gəlmirəm, yaxud da filan, müğənni daha yaxşı olar demirəm. Özüm də sənətdə sıfırdan başlamışam. Heç kim ay və ulduz deyil. Hamının sənətdə yeni vaxtları olur. Ona görə əlimizdən gələn qədər dəstək olmaq lazımdır. Necə ola bilər ki, deyim, filan kəslə efirə çıxmıram. Əgər Şəbnəm xanım mənə görə gəlməyibsə, çox təəssüf olsun. İnanmıram və qəbul edə bilmirəm. Düzdür, onunla başqa kanalda da bu məsələ yaşanmışdı. 10 gün əvvəl toy mərasimlərinin birinə dəvət etmişdim. Bir həftə əvvəl öz restoranımda konsertini təşkil etmişdim. Hətta 3-cü dəfə idi. Gözəl də konsert oldu. Əvvəl onunla öz nömrəsi ilə mesajlaşırdıq. Son vaxtlar mənimlə köməkçisi yazışır. Bunun səbəbini bilmirəm, amma həqiqətən bunu qəbul edə bilmirəm. Ona səs göndərirlər ki, Vüsal Əliyev verilişdə qonaq olacaq. Ona reaksiya vermir və başqa müğənni siyahısı göndərir ki, o olsa daha yaxşı olar. Buradan Şəbnəm xanıma xatırlatmaq istəyirəm ki, hamımızın cavanlıq yaddaşımız yerindədir. 15 il əvvəl 2007-ci ilin xatırlasın. Studiyama gəlmişdi və mənə zəng etdilər ki, bir xanım sizi görmək istəyir. Şəbnəm xanımla görüşdük. Bizim ofisə gəldi. Mənə dedi ki, kaset çıxarmaq istəyirəm. Kaset üçün bir məbləğ dedim. Balaca bir avtomobili var idi. Mənə cavab verdi ki, gərək bunun üçün maşınını satsın. Dedim ki, ona ehtiyac yoxdur. Hətta həmin günü bir tədbirim var idi. Birlikdə getdik və oradan əldə etdiyim qonorarı da ona verdim. Şəbnəm xanıma dedim ki, avtomobili satmağa ehtiyac yoxdur. Bəstəkar Aydın Əliyevdən öz pulu ilə münasib qiymətə mahnılar aldı. O zaman komanda şəklində işləyirdik. Şəbnəm sevənlər ölməz mahnısı ilə tanındı. Onu demək istəyirəm ki, 15 il əvvəl tanınmağın üçün məni axtardın. Şükür olsun, tanındın. Bugün mənimlə bir yerdə görünməyi özünə sığışdırmırsan. Çox səhv fikirdəsən. Hər müğənni mənimlə yan-bayan oturmaq üçün fəxr edə bilər.